kim geldi dedi ki, belə olmalıdır, gün ərzində özünüz suyu çəkməlisiniz. 5 litr, 6 litr biz özümüz su çəkirik. Kanalımıza müraciət edən vətəndaş bildirir ki, yoldaşı Cavid İbrahimov qaraciyər sirozundan əziyyət çəkir. Əlavə edir ki, ciyərindən hər gün 5-7 litr su çəkirlər. Vəziyyəti heç də yaxşı deyil. Təcili olaraq qaraciyər köçürülməlidir, lakin ailənin artıq maddi olaraq gücü qalmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edir. O, yoldaşının tez zamanda əməliyyat olunub sağalması üçün maddi yardım edilməsini xahiş edir. Salam Azərbaycan xalqı. Sizə müraciət edirəm. Mənim yoldaşım qaraciyər sirozudur. Mən sizə müraciət edirəm ki, mənim yoldaşım ağır vəziyyətdədir. Gel-gedə ağırlaşır. Qarına su yığılır. Bir dəfə 15 litr çəkmişik. Və bu aparatı qoşmuşuq. Məcbur olaraq, çünki dəfələrlə oca su yığılır, bunun başqa bir yolu yoxdur. Həkim gəldi, dedi ki, belə olmalıdır, gün ərzində özünüz suyu çəkməlisiniz. 5 litr, 6 litr biz özümüz su çəkirik. Sistem köçürdürdük, sistem heç bir əhəmiyyət vermədi. Sizdən çox xahiş edirəm artıq dərəcədə. Ciyər köçürülməlidir, transplantasiya olmalıdır. Biz məktub yazmışıq, qaraciyər bağlı, köçürülməklə bağlı Mehriban xanım Əliyevaya, vice prezidentimiz, cavab gəlib ondan ki, gömrük klinikasına yazmışdıq. Oradan bizə cavab gəlib ki, biz burada hal-hazırda əməliyyat keçirə bilmərik. Hər bir şey dayandırılıb, xəstəliklə bağlı olaraq, COVID-19 ilə bağlı olaraq o xəstəxana bağlanıb. Və Mircəlal Kazimi oradan yönəldilib bizim həkimimiz mərkəzi gömrük klinikasına, mərkəzi klinikaya. Orada ərzə yazdıq ki, xahiş edirik bizim xəstəmizi ora yönəldəsiniz və hələ ki, bir aydır cavab gəlmir. Sizdən çox xahiş edirəm, bizə kömək eləyəsiniz, bizə dəstək olasınız. İki balamız var, az yaşlı, orta məktəbdə oxuyurlar. 43 yaşı var, canlandı. Ciyər köçürülsə, həyata baxışı düzələr. Yaşamaq şansı artar. Çox sizdən xahiş edirəm.